Başlayalım. İnşallah. Hazırsan. İnşallah. İnşallah ya. Selamun aleyküm. Aleyküm. Demek neçə vaxtı bizimle böyle təlimdəsən? Ne kadar vaxt təlim kesirsən? Neçə gündür? Bir hafta olar. Bir hafta olar. Yaxşı, bir hafta görürsən. İşə çıxmaq istəyirsən, demək işləmək istəyirəm. Özü o verirsən. Nə? Özü o verirsən, işə çıxa bilərsən. Bəli. Bir də qısa bir dənə yoxlayıram da belə. İşə çıxdım, bir dənə bir müştəri gəldi, vurdu, baxdım eləyə. Oradan dedi ki, mən moka hazırla. Necə hazırlayacaqsan? Soyuq moka yoxsa? Yox, isti moka. İsti moka da? Hə, qaynar. İstimokka yetmeli, şokolad. Yok, dedi hazırla, pulunu da verdi. Yenirsen, mənə başa sal. Tamam. 10 veri çıxardılır. Aha. Çıxart da çıxart oluyor. Hı? 10 veri çıxart. Aha, çıxarttım. Çıxarttım, aha. Onu yaxşı təmizləyirik. Aha. Aha, təmizləyirik. Aha, əgər nəmli olsa silirik də belə. Aha. Nəmli qalmasın. Alır double espresso. Aha. Double espresso ondan sonra siz bir basırıq, su axılır. Oradan kofenin zizibi təmizlənir. Takırıq yerinə. Baxandan sonra balaca stekanı götürürük. Hansı basqanı götürdü? Aha. Götürürük, qoyuruq altına, buldurun altına. O suyu basırıq. 20 saniye, 20'den yukarı, 30'dan aşağı saniyədə espresso süzülməlidir. Aha. Və sonra ya şokolad olacaq, ya da şokoladın sirobu. Onu da tökürük espressonun üzərinə, qarışdırırıq. Sonra köpüklü süt lazım olacaq. Onu da xalda ilə götürürük. Süt sərin olmalıdır, isti olmaz. Aha. Və sütü götürürük, pizzaya tökürük, pizzada köpükləndiririk. Aha. Buxar çubuğunu. Aha. Buxar çubuğu budur. Bəli. Buxar çubuğu ilə köpükləndiririk. Dən aç buxar çubuğu. Dəhri bir aç baxam. Aha. Aha, düzdür, sonra. Buxar çubuğunu pizzanın ağzına dayırıq belə. Abdullah. Sütləyici. Aha, deyəm. Keçirib, buxar çubuğuna dayırıq. Hansı tərəfdə dayanmışıqsa, o istiqamətdə yönəlirik ki, onu görə bilirik. Və pizzeri yavaş-yavaş açırıq, köpüklənir. Köpüklənəndən sonra isə tökürük espresso və şokolada, siroplu şokolada qarışdırdığımız stəkana. Olur? Ağır nokta. Abla bu deyir ki, mən deyirəm moka hazırla. Deyir ki, mən götürürəm espressonu hazırlayıram bazı stakana. Sonra üzərinə şokolad dökürəm. Sonra da deyir ki, qarışdırıram. Sonra südü köpükləndirirəm, üzərinə dökürəm. Düz dedi. Amma birində şokolad qoyur, üstünə espresso. Hə, sağ. Mənə görə onu sardım. Nəyə görə? Şokoladı əritsin deyir. Hə. Hə, şokoladı əritsin, qarışsın deyir. Şokolata əritsin. Yox, belə də verə bilərdi. Ancaq ki, əslində qayda birinci şokoladdır. Birinci şokoladdır. İşte, Tümaş, tiz yüksəlisən, biliyorsun ki. Yaş qaqa, bəs belə deyim. Başqa bu içkilərin haqqı öyrənmirsən də, hə? Öyrənmirəm. Öyrənmirsən, hə? İnşallah. Yaş, bir dənə... kofi içmirsən bu günlərə? Yox. Bir dənə kapşın üzər, baxaq. Bax, görürüm kapşına bax, sifariş görürüm. Görürüm, siz de gidiyoruz öyleysen. Bax, vaxt getdi. 04:20. Allah, pinisi malak olan.
Bir de bakın böyle. Bakın ne tercihmişim. Hı. Yok, çaşkı götür şey. Bir de çaşkı, bir çaşkı. Bak, götürüm bir piyon da, bir alı çaşkı. Bistire. Dibine götür sözü. O niye elədin? Stekan, tək stekan yox, holderdi, stekanda bunlar istə olmalıdır. Espressonun... Bir çeyrə qalsın. Bir çeyrə? Yaxşı. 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 İstə olmalı ki, espresso soymasın. İstə oldu. Hə. Gəl, yaxalanmalı, ne diyor? Yaxşı sıxmamışam. Yaxşı sıxmamışam. Evet, evet, gitti de. Versen. Ha, gitti desen. Böyle sekan bir şey yapıyorum. Böyle kılıçlı bir şey sıçramasın. Bu sonra köpüğe gelsin. Çık bakalım. Köstri. Hayır. Hı-hı. Sonra. Süt. Bəs hara getdi? Çox ağırlandı. Bu seçim çaşqası. Piçerin yarısına qədər olmalıdır. Bu çaşqasına çoxdur. Çoxdur. Çaşqaya bax da bax. Çaşqaya bax. Yəni buna bax. Həçin espresso. Yəni sən köpüləndirirsin. Yaxşı. Yəni bax. Çatma da köpüyen çaşka var da. Sen şimdi bazı pisir götürmeyi de. Peki bunu? Sen onu götür bak. Güzel. Ay sevim. Bunda daha yakışı olur. Uygun olur yani. Tabii yani kızı biz öyle bakar. Gözler neymiş lan? Birinci para bırak da. Öyle yok, öyle bırakma. Üstü niye bıraksan? Tam tek. Bırak bak. Ay sevim. Bırak. Ürək, bu ürək nədir? Belə qoy, bir dənə belə. Ürəyini boşaltsın da, hə. İndi gözlə, baxın nəyini içsin burada. Aşağı sal içeri, piçi aşağı sal. Pisi aşağı sal. Gel. Dost kafa. Gördüm ki ses düz geldi. Böyle nasıl düz olmuyor. Sen piçiyle yavaş yavaş aşağı salmalısın. Köpüklendirdiyse. Bateri çekilirsen. Öyle çekebilirsin. Çünkü onun üzerinde görsen. Köprüler yok. Sen zeli bilersen çekmek istersen sen. Çekmek istersen sen köprü var görsen. Köprü. Pisir, başka pisir ha. Bu köprüler görsün ki o bize de. Onu çekebilirsen. Ona göre ele döşme. Ele döşsen süt öt döşür. Ha, sonra bir de böyleden döş. Biraz döş. Yani döş. Bes. Şimdi fırla onu. Ay sağ. Fırla. Yanma. Sırıkaysan sen. Ha. Ha. İndi elə çəkməlisən ki, şəkil bu bu istiqamətdə olsun. O şəkil də var. Onu birinci planı qarışdır. Yox, birinci qarışdır onu. Ay, sən onu. Bunu da qarışdır. Gəl bura. Gəl bura sən. Evet, çək. Hey.
Ne seçersen. Ne seçersen. İç tepeysin yakışır. Teşekkür ederim biraz öyle şeyin. Size yakışırdı best. Yakışırdı.